Hörmətli izləyicilər, yeni bir gündə yeni bir mənzildə hamınızı xoş gördük. Bugün Əhmədlidə General Şıxlinski küçəsində 35-ci polis bölməsinin yanında 127 kvadrat ümumi sahəyə malik, qanunlu 4 otaqlı, super təmirli və təmirdən sonra yaşayış olmamış bir mənzili sizlərə təqdim edəcəm. Hal-hazırda mənzilin giriş hissəsindəyik. Bura bizim giriş hol hissəmizdir. Giriş qapımız hol hissəmizdir bura. Yer qranitdir və istiyi döşəmədir. Girişdə qapı ilə özbəyüz belə bir dəhliz mebelimiz var. İki sanitar qovşağımız var, ayrı-ayrıdır. Burada tualetimiz, burada hamamımız və yataq otağımız, mətbəximiz, yataq otağımız, dördüncü otağımız yerləşir. Buradan başlayaq. Bura mənzilin qonaq otağıdır. Qonaq otağını sizlərə təqdim edeyim. Geniş ölçüyə malik qonaq otağımız var. Tam təmir olunub. Pərdələrimiz, çılçıraqlarımız quraşdırılmış vəziyyətdədir. Təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur ki, buna siz əyani şəkildə baxdıqda görə biləcəksiniz. Mənzil 17 mərtəbəli yeni tikili binanın 17-ci mərtəbəsində yerləşir. Mansard deyil, lift qalxır, tam yaşayışlı mərtəbədir. Mənzilimizin istilik sistemi kombidir. Bütün otaqlarımıza kombi bateriyalarımız quraşdırılmış vəziyyətdədir. Mənzilin qonaq otağından dənizə gözəl panoramamız var. Bunu sizlərə təqdim edeyim. Mənzildə qaz su işıq təminatı daimidir. Mənzil həm nəqd şəkildə, həm də kredit şərti ilə satışa təklif olunur. Kredit məlumatları kanalımıza aşağıda əlavə məlumat bölməsində və rəylərdə qeyd olunacaqdır. Bura bizim qonaq otağımız oldu. Burada bizim mətbəximiz yerləşir. Mətbəximiz də hol kimi qranitdir yer və isti döşəmədir. Mətbəximizdə mətbəx mebelimiz quraşdırılıb. Hazır vəziyyətdədir. Mənzili mətbəxindən də eyvanımıza çıxışımız var. Burada mənzilin bir yataq otağı yerləşir. Geniş ölçüyə malik yataq otaqlarımız var. Hamısını sizlərə təqdim edəcəm. Bütün otaqlarımızda kombi bateriyaları quraşdırılıb. Yataq otağımızda belə bir qardrob quraşdırılıb. Mənzil yaşayış üçün tam hazır vəziyyətə gətirilmişdir. Həm kreditlə, həm də nəqd qiymətə satılır. Bu haqda məlumat üçün aşağıda həm əlavə məlumat bölməsində baxa bilərsiniz. Əlaqə nömrəmizlə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Burada mənzilin ikinci yataq otağı yerləşir. Bütün otaqlarımıza çılçıraqlarımız, pərdələrimiz və kombi bateriyalarımız quraşdırılmış vəziyyətdədir. Bina infrastrukturla zəngin ərazidə yerləşir. Yaxınlığında məktəb, bağça və iaşı obyektləri fəaliyyət göstərməkdədir. Deməli, mən sizə təqdim edeyim. Qonaq otağımız, birinci yataq otağımız, mətbəximiz, ikinci yataq otağımız, üçüncü yataq otağımız isə burada yerləşir. Burada isə bizim
üçüncü yataq otağımız yerleşir. Bütün otaqlarımız geniş ve işıqlıdır. Tam təmirlidir. Mənzildə təmirdən sonra yaşayış olmamışdır. Mənzil haqqında bir də sizə ümumi məlumat verim. Mənzil Əhmədlidə General Şıxlinski küçəsində 35-ci polis bölməsinin yanında 17 mərtəbəli binanın 17-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 127 kvadrat metrdir. Qanuni 4 otaqlıdır. Təzə təmir olub, təmirdən sonra yaşayış olmayıb. Həm nəqd, həm də kredit şərti ilə satışa təklif olunur. Bura isə mənzilin hamamıdır. Gördüyümüz kimi hamamımızda təmir olunub. Aksesuarlarınız quraşdırılıb. Yer qranitdir və isti döşəmədir. Hamamımızda belə bir duş qabin yığılıb. Girişdə sağ tərəfdə isə bizim tuvaletimiz yerləşir. Burada da tuvalet aksesuarlarımız quraşdırılmış vəziyyətdədir. Bu və digər satışda olan mənzillərdən məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olub videolarımızı bəyənə bilərsiniz. Sizin bəyənməyiniz və kanalımıza abunə olmağınız sayəsində hər kəs mənzil sahibi ola bilər. Ətraflı məlumat üçün zəng eləyə bilərsiniz.